Ermənistanın Avan rayonu merinin muavini Nerses Pogasyan, Azərbaycanın Qarabağ bölgəsindəki Rusiya sülhməramlı kontingentinin komandiri General Leytenant Rüstəm Muradovu ölümlə hədələyib. Kanal 13 Virtual Azorqa istinadan xəbər verir ki, bu barədə erməni mediası məlumat yayıb. Qeyd edilir ki, Pogasyan Muradova səslənərək, mənim əsgərlərimin qanı ilə oynadığın üçün sən öz həyatınla cavab verəcəksən, əqrəb kimi öləcəksən deyib. Xatırladaq ki, 2 gün öncə Ermənistanda hərbi əsirlərin İrəvana qaytarılması ilə bağlı ajiotaj yaranmışdı. Hətta xeyli sayda insan onları qarşılamaq üçün Erebuni aeroportuna toplanmışdı. Bu məsələyə reaksiya verən Rüstəm Muradov Ermənistan hakimiyyətini təxribatda ittiham etdi. Erməni hərbi əsirlərin Bakıdan gətiriləcəyi barədə xəbərlər təxribat idi deyən Rusiyalı hərbi general bildirib ki, əsirlərin qaytarılması ilə bağlı heç nə planlaşdırılmamışdı və bu Bakıya işgüzar səfər idi.